Ölkədə qida təhlükəsizliyinin qorunması, insan həyat və sağlamlığına təhlükə yaradan, mənşəyi məlum olmayan heyvandarlıq məhsullarının satışının qarşısının alınması üçün Şəmkirdə yoxlamalar keçirilib. Dövlət Baytarlıq Nəzarəti Xidmətinin mütəxəssisləri ət satışının həyata keçirildiyi dükanlarda olublar, qəssablarla maarifləndirici söhbətlər aparıblar. Ötən həftə Cəlləbat rayonunun Maşlıq və Kürdəmirin Xınıslı kəndi ərazisində aparılan reyd zamanı qeyri-qanuni, baytarlıq nəzarətindən keçməyən ət kəsimini və tədarükünü həyata keçirən şəxslər aşkarlanıb. Bu kimi halların qarşısını almaq məqsədi ilə Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Baytarlıq Nəzarəti Xidmətinin Şəmkir rayon baytarlıq idarəsi yoxlamalara başlayıb. Ət kəsimini və satışını həyata keçirən yerlərdə nəzarət gücləndirilib. Hazır təmiz ətdir, öz fermamızdan kəsirik. Gündəlik həkim nəzarətindən laboratoriya keçmə şərtilə, ondan sonra satışın icazə verilir. Bununla da qıraqdan da ət götürmürük, yəni öz şəxsi toylamız var, oradan kəsirik. Gün ərzində 60-70 kilo ət satırıq, 20 ili xırdalan. Birinci eləmiyorlar, ikinci eləsələr də sonu qəbul eləmirik. Özümüz seçirik, yararlı malları, kürək malları, arıq mal kəsirik, sağlam malları kəsirik. Yoxlamalar zamanı mənşəyi məlum olmayan ətlərə rast gəlinməsə də bir neçə dükanda xırda nöqsanlara görə qəssablara şifahi xəbərdarlıq edilib. Şəmkir rayonu heyvandarlıq rayonudur. Hələ ki, öz fermerlərimiz ət ixtihal edirlər. Ona görə də qıraq rayonlardan, qıraq yerlərdən bizim rayona ət kəsimi gətirmirlər. Ət kəsimi də ki, özləri fermerlər tərəfindən baytarlıq nəzarəti altında kəsilir. Baytar sanitari ekspertiza laboratoriyasında müayinədən keçirilir. Ücü ekspertiza alandan sonra daxil olur ət mağazalarına, sonra da başlar satış keçirilir. Mütəmadi olaraq nəzarətimizdədir. Hazırda Şəmkir rayon ərazisində 70-ə yaxın ət satışını həyata keçirən məntəqə var ki, burada gündəlik 2 ton yarıma yaxın xırda və iri buynuzlu heyvanların əti istehlakçılara tədarik olunur. Xəyələ Mürsəl, Xalik Qurbanlı, Ceyhun Elbrisoğlu, Şəmkir.